Salam, hörmətli Abşeron Əmlak Agentliyi kanalının izləyiciləri. Sizə Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yerləşən ümumi sahəsi 53 kvadrat metr olan 2 otağa düzəldilmiş mənzili təqdim edirəm. Qeyd edeyim ki, mənzil kompleksin yaşayışlı binasında yerləşir. 6 mərtəbəli binanın dediyim kimi 6-cı mərtəbəsindədir. Səliqə ilə təmir olunub, təmirdən sonra yaşayış olmuyor. Deməli, sanitar qovşaqdır. Bura yataq otağıdır. Peritel olduğuna görə yataq otağına fortuska qoyulub. Və bura qonaq otağıdır. Balkonu da var, göstərəcəm sizə. Qonaq otağından da mətbəxə keçid var. Qonaq otağı kifayət qədər genişdir. Qonaq otağından da mətbəxə keçid var. Yəni elə düzəldiblər ki, mətbəxə işıq düşsün. Bu gördüyünüz fortuskada yataq otağına aiddir. Mətbəxə də genişdir. Bütün çıxışlar hamısı qoyulub. Burada da balkondur. Mərkəzə yaxın binadır. Kompleksdə mərkəzi sistemi var. Su, işıq fasiləsizdir. Qiymət və digər suallar haqqında buyurub əlaqə saxlaya bilərsiniz.